Axşamınız xeyirsiz, bir gün sizdə, bir gün bizdəsiniz. Biz isə yeni həftəyə başlayırıq və gəlmişik bu həftənin ilk iştirakçısının evinə. Onu da deyim ki, Səbinə bizdə artıq bir dəfə iştirak eləyib və oyunun, yarışın qaydalarını yaxşı bilir. Gedək görək hal-hazırda alış-verişə getmək üçün bizi gözləyir, yoxsa yox. Mən Fərəcova Səbinə, blogger və aktrisayam. Bu yarışmaya ikinci dəfə səfərdə qatılıram və düşündüm, birinci səfər o qədər yaxşı deyildim. Dedim, ikinci səfərdə özümü bir sınayım, bunun üçün qatıldım. Mən Feyzi Həsən, 21 yaşım var. Bu verilişi Xəzər TV-də gördüm. Xoşum gəldi, mən də qatılmaq istədim. İnşallah bu verilişdə birinci yerdə özüm olacaq. Nalinoğlu Fatimə, 26 yaşım var. Aktrisayam. Verilişi Xəzər TV-də gördüm. Qatılmağa qərar verdim. Əminəm ki, birinci olacaq. Mən Quliyev Tural, 29 yaşım var. Bir gün sizdə, bir gün bizdə verilişini Xəzər TV vasitəsilə izləmişəm və bəyənmişəm. Və qalib olmaq istəmişəm. İnşallah inanıram ki, mən qalib olacam bu verilişdə. Salam, salam. Necəsiz? Yaxşı. Sən necəsən? Yaxşıyam. Qapını bağlayım. Nə var, nə yox? Belə də şükür, tanımışam. Hazırsan mı? Hazıram. Bu səfər yenidən gəlmişəm. O dəfə ikinci olmuşdum. Bu səfər görə neçənci olaram? Birinci olmaq istəyirsən. İstəyirəm, əlbəttə. Düşünürsən ki, bu dəfə qalibiyyəti əldən verməyəcəksən. Elə demirəm, amma çalışacağım onun birinci. Onda cəld ol, əynini geyin, səni burada gözləyirəm. Qutqan gətirim, gəlim. Geyin, əynini gəl. Mənə də elə gəlir ki, bu dəfə daha iddialı gəlib Səbinə. Görək. Masasında bıçaq yoxdur. Zeyxon tumanlı var, yatacaq yox, onu nəzər almaq lazımdır. Boşqabın qırağına qoyarsınız, mən təmizləyəcəm, sizin narahat olmayın. Bakallar heç yerini tutmur. Yəni, blenderdən çəkilsəydi, qırmızı olsaydı rəngi daha qəşəng olardı. Siz yemək pişə bilirsiniz? Bəli. Görərik. Biz də gələcəyiz. Çox gözəl pişirmişdi, amma duzu biraz soğdu. Bu mərcin içində ümumiyyətlə soğan yoxdur. Pomidor normaldır. Badımcan solu, bibar deyilə bir ki, yoxdur ortalıqda. Bizim tərəfdə üç bacı dolmasına düyü qatılmır. Bibərlə badımcan heç, yəni, görünüşündən görünüş, yəni, yeməyə dəyməzdir. Dadı, duzu yoxdur. Ət yaxşı pişməmişdi, düyü olmasa daha yaxşı idi. Yəni, qalib olmaq üçün niyə yalanla danışılmalıdır? Siz də bir gün sizdə, bir gün bizdə yarışmasında iştirak etmək, bizim qalibimizə çevrilmək istəyirsinizsə, ekranda gördüyünüz Instagram səhifəsi və WhatsApp nömrəsi ilə əlaqə saxlayın. Özünüz haqqında məlumat verin. Bəlkə elə bizim qalibimiz sizsiz. Qalibimizi isə müxtəlif məişət əşyaları ilə mükafatlandıracaq. Biz artıq Səbinə ilə Xalqlar Dostluğunda yerləşən Grand Mart'dayıq. Cəld ol. Getdin. Bura kim baxır? Bitirdin Səbinə? Aferin sənə, düz 6 dəqiqə. 6 dəqiqə bütün bazarlığı elədin. Biz Səbinə ilə bazarlığımızı elədik, gəldik evə. Səbinə, menyu nədir? Üç bacı dolması, düşbərə və düşünmək. Şirniyyatın nə olacaq? Keksin, çək, təqişək. Bu dəfə daha yaxşı hazırlaşmışsan da, belə deyək. Görək, baxaq, görək sənin iştirakçılar bu dəfə menyunda nə irad tutacaqlar. Səni yola salacam indi mətbəxə, onda deyim ki, 1 saat 34 dəqiqə vaxtın var. Sən mətbəxə girəndən sonra vaxtın başlayacaq. Get. Sənə uğurlar, yorulmayasan. Deməli, belə mətbəxə keçən kimi Səbinə fikrini dəyişdi və dedi ki, mən düşbərəni çatdıra bilməyəcəm, ona görə də mərciz şorbası hazırlayıram. Biz də razılaşdıq. Səbinə, yeməklərin hazırdır. Bəli. Sənin 7 dəqiqə vaxtın var, 7 dəqiqə ərzində masanı hazırlamalısan, əlini dəyişəcəksən. Yox. Onda vaxt saxlamaya bilərsən. Masanı hazırla, sonra da qonaqlarını qarşıla. Vaxt getdi. Artıq
vaxtın qalsa belə masaya əl vura bilməyəcəksən. Çünki artıq dedin ki, hər şey qaydasındadır. Sən get qonaqlarını qarşıla, biz də başlayaq. Deməli belə, Səbinənin masası sadədir, səliqəlidir. Hiss olunur ki, qonaqlar üçün hazırlanıb. Onda deyim ki, masada Səbinə yenə də aləmi qatıb bir-birinə. Belə ki, çəngəl və qaşıq qoyub. Bıçağımız yoxdur və çəngəllə qaşığın yeri də səhvdir. İndi mən dəyişirəm, amma o biri qonaqlarda mən bilən səhvdir. Bu belə. İkincisi, ilk yemək mərci supu olacaq. Bu kasa mərci supu üçündür, amma bu boş qab üç bacı dolması üçün çox balacadır. Ola bilər ki, masanın ölçüsünü nəzərə alaraq, belə deyim də, mini servis eləyib bizim üçün. Sonra bakalların yeri səhvdir və bəzilərində eyni bakallar qoyub. Əslində, bu böyük bakaldır, bu da onun arxasında. Bax, burada sağ tərəfdə olmalıdır. Bu şəkildə qoy, göstərim. Özüm üçün düzəldirəm, o birilərdə yəni səhvlər görünəcək. Bu şəkildə olmalıydı, burada iki eyni bakaldır, orada fərqlidir. Burada bir bakaldır, yəni bakallar qarışıb bir-birinə, su stəkanları qarışıb bir-birinə. Masada səliqəli ikramlar var. Burada veçina ilə holland pendirindən çox maraqlı belə güllər düzəldib masada dekor kimi. Çox maraqlı görünür, adam hətta yeməyə belə qıymır. Lavaş salatı ikram eləyib, turşu tabağı gözəldir, səliqəlidir. Xiyar pomidoru maraqlı bir şəkildə düzüb masaya, sağ olsun. Çörəyin altına lavaş sərməyinin sözünü düzüb bəyənmədim. Nə bilim, bir tər gəldi mənə. Ora kaş ki, bir dəsmal sərəydi. Salfet var masada, amma belə deyək də, bir yerdədir. Kaş ki, hərəmizin də yanına bir salfet qoyardı. Duz istiyot var masada, hər şey təmizdir, səliqəlidir. Kompot və su qrafini. Bu qədər. Səbinənin masası ətrafındayıq. Dostlar, hər biriniz xoş gəlmişsiniz. Salamlayıram sizi və sözü verirəm Eviyyəsinə. Səbinə, qonaqlarını salamla. Salamlayıram, hər birinizə xoş gəlmişsiniz. Necəsiz? Yaxşı, çox sağ olun. Yaxşısınız. Bəs görək, Səbinə necə idi sizi qarşılayanda? Həsən, səndən başlayaq birinci. Səbinə necə ev sahibliyi etdi, səni necə qarşıladı? Qarşılama çox gözəl idi. Yəni, qarşılamaqda pis qarşılamayıb, çox yaxşı qarşılayıb. Bəs masası necədir? Masasında bıçaq yoxdur. Aha. İstərsəməz, bəlkə mən yeməyi, bıçağını yemək istəyirəm. O da çəngəl bıçaq istifadə eləmək istəyirəm. Çəngəl istifadə eləmək istəmirəm, amma bıçaq istifadə eləmək istəyirəm. Bıçaq yoxdur süfrədə. Sonra yox, əgər bıçaq istifadə eləmək istəyirsənsə, çəngəllə bir yerdə istifadə eləməlisən. Amma bıçaq yoxdur. Bəli, bıçaq yoxdur. İstərsəməz həm məsələn nəyisə yeyəndən sonra qab yoxdur. Onu ziblinə atma. Süfrə tullantılar üçün qab yoxdur, düzdür. Nəzərdən qaçırmısan Səbinə. Yox, özümü qoymadım, çünki tullantılarda istifadə olmayacaq. Heç də tullanmayacaqdır. O qədər əlinin dadından arxayınsan. Zeytunu atacaq. Necə? Zeytun tumanını atacaq, onu da nəzər almaq lazımdır. Boş qabın qırağına qoyarsanız, mən təmizləyəcəm. Siz narahat olmayın. Aha, maraqlıdır, maraqlıdır. Belə də olub, belə bir təcrübə də olub ki, yəni imkan verməyiblər ki, nəysə bir tullantı çıxsın. Bəlkə mən boş qabın qırağına yığmıram, o da var. Bəlkə mən çöl qabına yığmaq istəyirəm, boş qabını təmiz saxlamaq istəyirəm. İnşallah. Tural, sən necə qarşılandın? Qarşılamağı normal idi, yaxşı idi. Gülər üzlə qarşıladı. Bəli, bəli, yaxşı idi. Qarşılamağı bəyəndim. Elə qardaşın sözlərinə qoşuluram, nə bıçaq yoxdur. Süfrə normaldır, amma nə bıçaq yoxdur, nə də o tullantıları qoymaq üçün bir qap əsas. Başqa nə irad var? Hələ ki, bu qədər. Hələ ki, bu qədər. Fatimə, sən? Mən də elə bunlara qoşuluram. Bəs necə qarşıladılar səni? Qarşılamağı yaxşı. Ümumiyyətlə, Səbinə bizə artıq ikinci dəfədə iştirak eləyir və deyim ki, Səbinə çox güləriz bir qızdır. Hal-hazırda özünü də o qədər yaxşı hiss eləmir, amma buna baxmayaraq çalışır ki, hər kəsin könlünü alsın, yəni qonaqlarına diqqət eləsin və elə ilk yeməyini də belə əhval ruhiyyəsinə uyğun hazırlayıb. Gəlsin mərci supu. Deməli belə, mərci şorbası masaya gəldi, hələ üzünü görmürük, amma belə deyim də təqdimat olaraq
gözəl bir qabdır. Yəni bu servisə də uyğun bir qabdır. Fatimə, nəsə demək istəyirdin deyəsən? Süfrə qarışacaqdır, bakallar heç yerini tutmur, çörək, yəni lavaşın altında olmağına görə biraz yaxşı deyil. Bir də ki, o dırnaqlarını necə pişirmişsiniz? Adam kimi. Yəni o dırnaqlarını düzgün gəlmir. Düzgün gəlmir, yeməyə biraz qonaq təşkil olmaq üçün. Belə qəşəkdə bitim gəlir, mən belə eləmişəm. Siz özünüz ona görə dırnaq saxlamırsınız? Xeyr, hə. Siz yemək pişə bilirsiniz? Bəli. Biz də gələcəyiz, görəcəksiniz. Dırnağınız var, fidan xanım, siz də yemək pişirirsiniz. Yəni o uzunluğunda yox da, hətta. Siz deyəsən biraz narahat olursunuz, ona görə qısa saxlayırsınız. Narahat olursunuz, yeməyə bilərsiniz. Yəni qısa. Hətta. Narahat olursunuzsa deyir, yeməyə bilərsiniz. Yəni problem deyil. Yox, yeməyə də deyirsiniz. Əlcəkdən istifadə. Hap əlcəkdən istifadə edirsiniz? Bəli, qara əlcəklər də var. Yox, istifadə eləməmişəm. İstifadə eləməmişəm. Amma eləməyib, istifadə eləyəm. Deməli, bakalların yeri sizi narahat elədi, bir də çörəyin altına lavaş. Bəli. Lavaşı doğrayıb qoyursan qəşək uzun-uzun, listrason, çörəyin yanına. Mən hər həmin öz fikri var, fikir azadlığı deyib bir şey var və əl qabiliyyəti var. Sən bu lavaşı salmışsan bunun altına, bas lavaş yücəyi burada qoruyub, yeməyə də olmayacaq. Çörəyə buradan düzsən, lavaşı da buradan uzunlama düzsən, olur səliqəli. Yəni bu vəziyyətdə lavaşı bunu heç kim götürüb yeməz. Yəni, dekor kimi deyir istifadə eləmişəm. Bəli, elə bunlar da onu demək istəyir ki, yəni altdan buradan qəşəyə salfet qansər, buradan bu qara çörək, buradan da lavaş. Tamam, indi mərci şorbası haqqında danışaq. Belə bir şorba qabı. Buyur, buyur, aç ağzını, baxaq. Necə görünür gözünüzə? Bu mərci şorbası deyil. Normal, məsələn, yəndə bilməyəcək. Mərci şorbası deyil. Bəs onun dadıdır. Bir-bir danışaq, bir dəqiqə. Gəl, Fatimə deyir ki, bu mərci şorbası deyil. Niyə deyil? Yəni, mərci şorbası tam bildiyin həlm olunmalı idi. Blenderdən çəkilib həl olunmalıdır. Əslində, mənə Səbinə dedi ki, mən onu blenderdən keçirəcəm. Niyə keçirmədin, Səbinə? Belə məsləhət etdim, belə yedim. Ha, belə istədin olsun. Siz belə hazırlamırsınız? Xeyr, mən blenderdən keçirəm. Öz tərəf fərqi cür hazırlayıram. Bəli, Yəni, bunun görünüşünü siz bəyənmədiniz. Xeyr. Tural, sən necə bəyəndin? Mərcini əslində mən çox sevirəm. Demək olar ki, həftədə bir dəfə olsun istifadə edirəm. Belə görünüşü normaldır, əsas yeyəndə biləcəyinizədir. Yeyəndə biləcək ki, necədir? Görünüşü isə normal görünür. Yəni, blenderdən keçilib keçilməmək sizin üçün önəmli deyil. Keçilsə daha yaxşı olur, keçilməyin əsas tadıda baxarım ona. Həsən, sən Mən də Tural bəyənin sözünü qoşduram. Yəni, görünüşü çox gözəldir, pis deyil. Amma əsas onun dadıdır, dadı normaldır, duzu çoxdur, onu inşallah yeyəndə biləcək. İndi necə eləyək? Sən hərəmizə pay-pay çəkirsən, mən də onu deyim ki, əslində mən blenderdən keçirilmiş mərci şorbası xoşlayıram. Biraz da rəngini daha qırmızı sevirəm. Amma bunun hətta bundan da sarı rəngi olur, belə deyək. Hərə fərqli pişirir. Bir də bayaq səndən də soruşmuşdum. Üstünə o türklər tərbiyə deyirlər, belə bir şey hazırlayırlar. Yağda, nanə, bir də pul biberi qızdırırlar, sonra üstünə gəzdirirlər. Hə, mən elə sevirəm əslində. İndi görək, bəlkə dadı daha dadlıdır. Gəlin dadına baxaq. Mərci şorbasının dadına baxdıq. Necə idi, Fatimə? Belə pis deyildi dadı, amma mən xoşlamıram yanı. Sırf yanı bəyənmirəm. Mərci şorbasını sevmirsən, yoxsa bu şəkildə sevmirsən? Yox, bu şəkildə. Demək olar ki, həftədə 2 dəfə, 3 dəfə mən mərci şorbası yiyənəm də. Yəni, bu stildə, prosta. Yəni, nə idi? Yəni, blenderdən çəkilsəydi, qırmızı olsaydı rəngi daha qəşəng olardı, onu daha bəyənəm. Amma dadı necədir? Dadı belə pis deyil yanı. Tural? Sən necə bəyəndin? Sən də deyəsən mərci şorbasının fanatlarındansan. Necə idi? Mən çox bəyənirəm. Çox bəyənirəm. Bəlkə də blenderdən keçirsəz yaxşı olardı. Yəni mərcinin dadını mən bilərəm. Bunu heç bəyənmədim. Lil dadıdır. Elə bir ki, qum kimi lil. Bəlkə çox qaynatmısınız. Bilmirəm nə vaxtda bişirmisiniz, amma mərci demək olar ki, mərcini heç bəyənmədim açıqda. Yox, bişirməyinə elə bu 1 saat 34 dəqiqənin içində bişirir. Mərci bəyənmədim. Yox, bəyənmədim. Həsən, sən necə bəyəndin, yoxsa yox? Pişirməyi çox gözəl pişirmişdi, amma duzu biraz çoxdur. Sən duzlu yiyənmirəm deyəm, duzu çox. Duzlu gəldi sənə. Bəyənmədin sənə. Yox. Aydındır.
Ne deyə bilərsən bu iradlara qarşı? Heç nə düzdür. Yəni ağız dadı fərqlidir. Özün də yedin, duzlu gəlir. Ha, yox, mənə xoşdur. Mən həmişə özümdə belə pişirəm axı. Yox, duzlu pişirmirəm. Özüm belə pişirəm evdə, özüm belə yeyirəm deyə mənim üçün normaldır. Amma hər kəsin ağız dadı fərqlidir və fikir azadlığı var deyə mən qarışa bilmərəm. Aha. İndi mən deyim sənə ki, mənə elə gəlir ki, bu mərcinin içində ümumiyyətlə soğan yoxdur. Var. Hədəcə, mən ona elə dilimləmişəm ki, heç də bilmir. Çox xırda doğramısan onda. Kamerada çəkib. Sonra tomat vurmamısan deyəsən. Biraz, pomidor, çox yox. Yəni, hə, kartoşka da demişdim, amma vurmadım. Vurmamısan. Məhz bir də yağı yoxdur. Heç, var, amma azdır. Mən görmürəm, heç yağ görmürəm. Yox, yox kimi bir şeydir. Yəni, yox, azdır. Demiş ki, mərcini boş qaynadıb qoymuşsan. Belə bir. Kamerada düşüb də elə ola bilər, amma elə deyil. Hə, yəqin ki, tam fərqli eləmişsən, amma duzu da hə. Həsənin dediyi kimi, mən də onu qatlaram, özünə də dedim yərkən ki, bir az duzludur. Amma limonu sıxdım içinə, yəni mən qarşımdakı o bir çömçəni yedim. Əllərinə sağlıq, təşəkkür. İkinci yemək nədir? Üç bacı dolması. Belə baxıram ki, masada mərci sorbasını bəyənən olmadı. Baxmayaraq ki, yanımızda belə deyə mərci sorbasını çox sevənlər vardı. Görək, üç bacı dolmasını qonaqlar bəyənəcək, yoxsa yox. Üç bacı dolması, tərəvəz dolması, badımcan biber dolması, artıq el arasında bir neçə cür adı olan bu dolma masaya gəldi. Həsən, bu dəfə səndən başlamaq istəyirəm. Görünüş olaraq, təqdimat olaraq necə görünür? Görünüş olaraq pomidor qəşəndir, amma badımcanla biber yaxşıdır. Görünüş olaraq. Amma dadını inşallah yanda biləcəyik ki, dadı nəzərdir. Nə qəşəng deyil badımcanla biber? Bit fasonu, rəngi çox yanı bozarıq. Tündləşib. Tündləşib də. Biber istəsəməz çox qəribədir, necə deyim. Pomidor amma qəşəndir. Neynəmsən, qışqırmısan üstünə. Badımcanla biberə qışqırmısan deyəsən, onların rəngi bozarıb. Amma pomidor yəni normaldır hələ ki. Çox pişib də, qəşəng pişirmişəm ki, dadlı-dadlı olsun. Çox pişib. Bəlkə çox pişib deyə də oradan rəngi belə hala düşüb. Pişib. İlk dəfə də yox, alanda da kamerada göründü, rəngi biraz belə idi. Biberin rəngi elə idi biraz, tündü idi. Görünüb də kameralarda. Nə deyim? Tural, sənə görə necə görünür? Yəni, doğrudan fərqlənir əslində. Həmişə gördüyümüz tərəvəz dolmasından bu dolmanın rəngi fərqlənir. Üç bacı dolması həyatımda ən sevdiyim yeməkdir, ən sevdiyim. Menyu olaraq... Şimdi mərci də sevirsiniz, dolma da sevirsiniz. Zövqünü tutmuşsunuz da. Prosto bir şey var. Pomidor normaldır. Badımcan solub, bibar deyilə bir şey yoxdur ortalıqda. Bibarı... dadını baxanda biləcək necədir, əsas dadıdır. Pomidor normaldır. Badımcanla bibar vapşeyim ortalığa çıxası deyilir, yəni bibarı baxanda görürüm. Ortalığa çıxası deyil hətta? Bəli, mən heç xoşuma gəlmədi bibarın görünüşü, çox aşağıdır. Yəni iştahı... Amma pomidor normaldır. Badımcanı daha çox xoşlayıram, badımcana baxacam, indi dadına baxacaq. Pomidor sevirsən, ona görə onları yaxşı amma biberlə... Çox gecəymişsin. Biberlə badımcanı bibar çox solub, bilmirəm, çox qaynatmışsınız, yoxsa necə bibar çox... Yox, həm alanda rəngi biraz döndü idi. Həm də ki, öndə rəngi solub, pişəndən sonra belə vəziyyətə düşüb də, normaldır. Onu diqqətli seçmək lazım idi mağazində, çünki o... Özünüz üçün yox, qonaqlar üçün pişirsiniz, veriş üçün pişirsiniz, nəzərə almaq lazım gəlir. Həm də deyim ki, bayaqdan bəri deyir ki, ikinci dəfədir qatılıram ki... Təcrübəniz var hətta. Yox, ondan əlavə, deyir ki, ikinci dəfədir qatılıram və iddialıyam ki, keçən dəfə ikinci olmuşdum, bu dəfə birinci olmaq istəyirəm. Yox, iddia. Çətin birinci olayım, ondan çətin. Doğrudan, elə düşünür. Çünki mərci yəni zəif idi, burada da yəni pomidor normalda öz zövqünüzü fikirləşmişsiniz. Mən də pomidoru bəyənmirəm, mən badımcanı bəyənirəm. Hər kəsin zövqünə düşünmək lazım idi. Mən filan yeməyə çox xoşdur, mən nə bilim bu qardaş nəyə bəyənir. Aha, mən onun məcazən dedim. Başa düşdüm, lap yaxşı. Dadına baxanda biləcək, əsas dadına. İnşallah. Fatimə, sən necə görünüş olaraq xoşuna gəlir, yoxsa yox? Yəni, iştahını açır, ya yox? Görünüş olaraq xeyir. Ümumiyyətlə, heç nə, ətlər də içində çox iridir, yəni, bilinir yəni. Ətlər hətta mən buradan baxıram, mənə çəkilmiş kimi yox, doğranmış kimi. Yox, belə alınır. Marketdə... Nə deyirlər ona? Qıyma kimi almışım. Yəni, özü elədir. Bəli, özü alıb qoymuşam elə. Yəni, əl vurmamışam demək olar. Özünüz çəkməmişsiniz yəni? Yox, almışam birbaşa qıyma kimi. Hazır almışsınız. Bəli, ətək.
Əti necə özüm şey edə bilərəm? Heç. Bir də, yəni, bəlkə kişilər bilməyə bilər, mən Fatiməyə müraciət eləmək istəyirəm ki, bir xanım kimi o daha yaxşı bilər. Məsələn, bizim tərəfdə üç bacı dolmasına düyük qatılmır. Ha, bizdə də qatılmır. Mən qatıram. Sən qatırsan, yoxsa sizin zonada ümumiyyətlə? Biz tərəfdə qatırlar. Siz tərəfdə qatılırsınız. Yaxşı, mən deyim ki, ümumiyyətlə bu üç bacı dolmasının görünüşü mənim heç xoşuma gəlmir. Rəngi doğrudan da, badımcanın da, biberin də çox... Çox solub. Çox solub. Yəni, solmaqdan da əlavə tüntdəşib qəl. Bir siz nəyə bənzir? Elə bir ki, biberi, belə deyə, biberi dondurucuda saxlayıblar. Ondan sonra pişirir. Sonra çıxarmışsan, belə pişirir. Yəni, o görüntü var. Elə badımcan da buzxanada qalanı oxşuyur rəngi. Pomidor biraz hə, normal görünür rəngi. Əti ümumiyyətlə, heç düyü də qatılması, yəni biz tərəfdə düyü qatılmır. Dadına baxaq, dadına baxaq, görək dadı necə. Üçbacı dolmasının dadına baxdıq. Mən deyərdim ki, bu hətta Səbinə sayağı bir üçbacı dolmasıdır. Tural, deyəsən, üçündən də qoydun o bacıların tabağına, amma heç birini yiyə bilmədin. Nə baş verdi? Bəyənmədin? Bu yeməyi çox bəyəndiyim üçün hər üçün dadına diqqətlə baxdım. Ət yaxşı pişməmişdi. Düyü olmasa daha yaxşı idi. Biber, yenə deyirəm ki, biber ümumiyyətlə heç biberi baxlası da ölü. Badımcanı bəyənmədim heç. Ümumiyyətcə dolmanı heç bəyənmədim, çünki pomidor da pomidor yaxşı pişməyib, ət yaxşı pişməyib. Yəni, mən də baxıram ki, xanımın deyəsən, səhətində biraz problem var, ola bilsin, yaxşı enerjinə bu gün siz hazırlaşmamışsınız. Hə, xəstəyəm. Hə, çünki bayaqdan görürəm... Yeməyin dadına sirayət edib deyirsiniz. Oğlum, bəli. Yeməyin dadına sirayət edib, yəni o dərəcədə pisdir ki, yəni, yiyə bilməsiniz. Yəni, enerjiyinə hazırlaşmamışsınız, baxın, fikir verirəm, çünki həm deyirsiniz ki, keçən yarışmada... Çox təkəbbürlü danışırsınız, çox özünüzdən razı. Mən deyim, indi burada... Niyə narazı oldum? Allah Taala sağlamlıq can sağlığı verir. Sağlam başqa deyil, sağlam başqa bir şeylərinizdən gedir söhbət. Sən deyəsən, heç dadına da baxmamsan. Mən ümumiyyətlə, ət yemədiyimə görə dadına baxmadım. Yəni, beləncə görünüşsə də, ümumiyyətlə, heçsə yemərəm də yəni. Tamamilə yağı yoxdur. Estağfurullah. Yağı yoxdur. Nemətə deyilir ki, yağı qram yoxdur. Çörəyə deyirlər ki, çörəyin düzəni səliqəsiz deyə çörək yemərəm. Bu hansı? Yəni yaxından çəksələr bu cür nə yəni dolma olmur. Yaxından onu çəksinlər. Yəni verirsən yaxından çəksinlər. Yəni siz ümumiyyətlə ət yemirsən, toyuq falan da yemirsən. Toyuq yeyirəm. Bəs toyuq ət deyil. Yox, ət deyil. O mal əti, quzu əti, mallı quzu başqa, toyuq əti başqa. Hə, yaxşısın, bunuz görək ki, gərginlərə necə gəlir. Aha, yəni siz ümumiyyətlə dadına baxmadınız. Məncə maraqlıdır ki, bəs necə xal verəcəksiniz? Sizin yanın belə dadınıza görə xal verəcəm. Hə, yəni bizim dediklərimizdən nəticə çıxararaq da xal verəcəksiniz. Həsən, sən necə? Sən də deyəsən yeməmsən, heç bircə dadına baxmışam. Dadına baxmışam. Pomidor yaxşıdır dadı. Amma yəni biberlə badımcan heç yəni görünüşündən görünüş yəni yeməyə dəyməzdi. Yəni çox solub. Pomidordan amma yemişəm. Pomidor dadlıdır. Yəni, badımcanla yəni, biber yəni, çox yəni, solğundur. İstəsən də bir buzxanada saxlanılıb, çıxarılıb, pişirilib, qonaq qarşısına yəni, qoyulası bir şey deyil bu. Yəni, mənə də elə təsirat bağışladı ki, əslində badımcanla biber sanki buzxanadan çıxarılıb. Onu da deyim ki, mən pomidorun dadına baxdım biraz. Dadı, duzu yoxdur, əti pişməyib. İçinə düyü qatılmasını da heç sevmədim. Bəlkə də başqa bir şeylər, yəni, dadı duzu yerində olsaydı, əti yaxşı bişsəydi, içindəki bu başqa göylər olmasaydı, nə bilim, mənə biraz da yağı olsaydı, yağı heç yoxdur yeməyin sanki. Var, yemək sadəcə sanki çox yağsız. Mən sizə yadımda keçən dəfə edəcəm, mən yağ dətiyən sevməm. Yağsız bişirilib, soyutma dadı verir sanki, soyutma dadı verir, heç yağa düşməyib. Mən də bəyənmədim üç bacada olmasını. Şirniyyatımız var? Rulet. Onda keçək şirniyyat masasına. Səbinənin şirniyyat masasındayıq. Şirniyyat masasının ümumi görünüşü haqqında əvvəlcə danışaq. Fatimə, necədir görünüş xoşuna gəlir? Görünüşdə... Necə bəzəyib masanı Səbinə? Görünüşsə bir söz demərəm, yəni normalidir. Amma desert velikası deyil. Çəngəl desert üçün deyil. Çəngəl, hə.
Bir de böyle kalmalıydı, yani böyle yok. Yani şirniyatın hele dadına bakanda bilinəcək. Şirniyatı da ruletdir. Ruletdir, hə. Aha. Dadına bakanda bilinəcək. Bəs ümumi masanın görünüşü? Ümumi normaldir, yani pis deyil. Sənin xoşuna gəldi ümumi görünüş. Tural, sən necə? Masanı bəyəndin yoxsa masanın yox? Masanın görünüşünü bəli, bəyəndim. Yaxşı, düzdür, şirniyatın aramı yoxdur, amma masanın görünüşünü çox bəyəndim. Amma meyvənin düzüşünü bəyənmədim. Onu qəşək səliqəli qoyursan, yəni alma yerinə üstəvi rotbası qoymuşsun sonra. Meyvəni səliqəli qoysanız daha gözəl olar. Bir dənə yanlış odur. Amma süfrənin şirniyyəti, süfrə düzüşü çox bəyəndim. Bir də bıçağı yoxdur, səhv eləmirəmsə. Bəli, bəli, bıçaq yoxdur. Bəli, bıçaq yoxdur. Düzüş qaydası meyvə tamamen üçün qabı yoxdur. Bu dizayn üçündür də meyvə. Hə, bu depo baxmaq üçündür. Yemək üçün əvvəldə. Yeməsək də düzüşü yaxşı qoyulur, səliqəli qoyulur. Bəs şirniyyatı necə? Şirniyyatın görünüşünü necə? Görünüşü yaxşıdır. İndi dadına baxacağıq. Görünüşü yaxşıdır. Şirniyyat süfrəsini bəyəndim. Bəyəndim. Həsən, sən necə? Mən də süfrəni bəyəndim. Çox gözəldir. Bir vilka, çəngəl deserti balaca olmalıydı. İnşallah ruletin də dadına baxandan sonra biləcəyik ki, yəni necə pişirilir, dadı necədir. Ondan sonra inşallah cavabını verərik. Mən artıq sizin hər üçünüzün belə deyək də süfrə bəzəməklə bağlı bacarığınıza şübhə eləməyə başladım. Çünki baxın, ruleti hazırlayıb, sağ olsun, əllərinə sağlıq. Hərəmizə bir tikə kəsib qoyub, amma bax bunun yanına Səbinə. Məsələn, şokolad sosu gəzdirsəydin, bilirəm ki, görmüsən də o şəkildə təqdimatları. Şokolad sosu gəzdirsəydin, bura biraz əzmə, məsələn, fıstıq ya başqa bir qoz əzməsi qoysaydın, necə gözəl görünərdi? Bir gözün qabağına gətirir, düzdür mü? Daha gözəl sunum olardı. Hə, bu çəngəl desert üçün deyil. Bir də meyvənin bıçağı yoxdur. Onda dedi ki, meyvə dekor üçündür, baxmaq üçündür, yemək üçündür. Yox, yemək üçündür. Sizin üçün asabı verərəm. Amma bu, yəni razılaşırsan ki, bunu daha daha maraqlı eləyə bilərdin. Olur. Yəni. Amma etməmsən. Olar, o da olar. O da olar, yaxşı. Onu da onu gözləyə gələndə. Yəni, siz üçün verəcəksiniz, biz yemək olmalıdı onda. Yəni, bizə yemək olmazdı, onda biz baxmalıyıq. Dedim sizin üçün, obşu, cəm şəklində dedim. Yəni, hamımızı, hamımıza dedi ki, sizin üçün gətirərəm. Yaxşı, Səbinənin ruletinin dadına baxaq. Yəni, başqa bir əlavəniz yoxdur ki? Xeyr. Varsa, buyurun. Aha, onda ruletin dadına baxaq. Ruleti bəyəndi, yoxsa yox? Şirniyyatı sevmədiyim öncə düz dadına baxdım, amma yaxşı deməzdim. Yaxşı deməzdim, amma çayınızı çox bəyəndim. Çayın dadını bəyəndim. Çayınızı bəli, çox bəyəndim, amma şirniyyatınızı bəyənmədim. Yəni, inciməyin. Mənə çatmır, siz neyi bəyənirsiniz bu həyatda? Həyatda deyəm, mən burada bəyənmədim. Yeməkdir nə? Hər şeyə bir muz, heç nə bəyənilmir. Yeməyimiz də ət pişməmişdi, açıq deyim. Xaladınlıqda çox saxlamışdı, tez bazar atmışdı. Xaladınlıqda saxlanılmıyor yeməyi. Başa düşdüm, yəni ət yaxşı bişməmişdi. Düyün deyək ki, düyün yaxşı, sizin zövqünüzə olaraq düyünü bəyəndik. Başa düşdüm. Yeməklərinizi heç bəyənmədim. Şirniyyat da bir ay normaldır, bir söz demirəm. Hə, çox sağ olun. Həsən, necədir şirniyyat? Şirniyyat yaxşıdır, amma çay xoşuma gəlmədi. Yəni, obrisi yeməklərində, bəzilərində yəni xoşuma gəlməyə şeylər olsa da, şirniyyatı çox gözəldir həqiqədə. Əllərinə sağlıq pişirdiyi üçün. Çox sağ olun, muş olsun. Fatimə, sənin ağzın dadın necədir bəs? Sən bəyəndin şirniyyatı yoxsa yox? Şirniyyat belə görünüş də yaxşı idi, amma şirniyyəsi yox idi, qram. Fidan xanım, üzr istəyirəm, belə bir şey deyim sizə. De. Mənə çatmır, bilirsiniz niyə çatmır? Yəni, qalib olmaq üçün niyə yalanla danışılmalıdır? Biri çayı bəyənir, biri şirniyyatı bəyənir. O, xeyr, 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 siz yanlış üçün. Yəni, bilirsiniz niyə? Mən deyim, dinləmə qabiliyyəti. Sizin yaman dinləmə qabiliyyətiniz yoxdur. Elə hey danışırsınız, mən deyə bilmirəm sözümü. Fikir bildirmək lazımdır. Bəli, əlbəttə fikir azadlığı var. Siz hər şeyi ancaq mən yaxşı etmişəm deyirsiniz ona görə. Yox, mənə söz o zaman çıxdı. Hər bir şeydə qoyarsınız, görür, mənim ağzım elə bir söz çıxdı. Yəni, yaxşıdır siz bəyənmirsiniz, yaxşıdır siz bəyənmirsiniz. Siz deyirsiniz ki, ancaq... Sağ deyirəm ki, hansı səbəbə görə?
Səbəb deyəndə ağız dadları müxtəlifdir. Siz bəyəndiyinizi mən bəyənməyə bilərəm. Mən bəyəndiyimi siz bəyənməyə bilərsiniz. Əlbəttə, indi onu inşallah sizin gününüzdə görəcəyik. Bilirəm, təsəvvür edirəm nə olacaq. Hərə düz deyir, bir muz duyur. Sən düşünürsən ki, Səbinə xal sənin ruletin yaxşı çıxıb xal verməsinlər deyə sənə deyilər ki, yaxşı deyil. Yox, bilirsiniz, mən ideal deyiləm. Amma ki, amma mən bunu bilirəm, axı bu necədir? Bilirsiniz, siz deyirsiniz ki, mən yalan deyirsiniz. Mən burada yalan danışmaq, gördüklərimi bildiklərimi deyirəm. İndi inşallah sizin gününüz olacaq. Biz də indi fikir bildirəcəyik. Hər kəsin öz fikri var. Bəs mən nə? Bəs hərdən də mən nə edirəm? Sizin qalın. Siz deyirsiniz ki, mən haqq qatamıyam. Mən də haqq qatamıyam. Siz mən durum yalan deyirəm. Siz belə pişirmişəm. Siz belə deyirsiniz. Yaxşı. Hərənin bir fikri var. Birinin bu xoşuna gələ bilər. Mən belə pişirmişəm demədim. Eşidin məni. Hər kəsin nə qabiliyyəti olsun. Mən dedim ki, bunun belə pişirmişəm. Hərənin fərqli əl qabiliyyəti var. Hərənin fərqli dadı var, ağız dadı var, düzdür? Aha, bunları bildirirəm de. Siz də təzədən bu sözümlə niyə vurğulayıb danışırsınız ki? Mən dedim axı bu sözləri. Bilmiyorum. Siz hər şeyi bəyənirsiniz, amalarım, dada gələndə heç bəyənmirsiniz ya da sevmirsiniz. Hər halda ağız dadını bilirəm de, hərənin fərqli axı. Mənə görə heç ağız dadı. Xanım qeyd elədi ki, ağız dadları eynidir, yəni fərqlidir. Amma onu qalb qalib olmaq üçün yalan danışmayın. Mənə lazımdır, şəxsən mənə lazım bir qalib olmaq. Mən istəyirdim ki, mən bir kişi olaraq kimi istəyirdim ki, iki xanımdan biri qalib olsun. Bir dəqiqə, burada haqsızdır. Burada siz niyə qoşulmusunuz bura oyuna? Hərə fərqli bişirir. Hərənin fərqli ağzı. Mən bunu neçə dəfə vurğulayım sizin üçün. Sən, siz indi burada öz uyğunu yox, cəmaatı fikirləşməlidir. Cəmaatı yox, sizi. Mən bu cür bəyənirəm, belə fikirləşməm, belə yox. Eşidirsiniz, cəmaatı deyəndə ki, mən sizə görə birini pəsok çoxdur ki, mən bunu bişirdim, qoydum qabağınıza, siz fikri bildirəcəksiniz. Biz də fikir bildiririk də, sən amma əsəbləşirsən, yanına reaksiya verirsən. Əsəbləşim nəyə nədir? Masasını, öz menyusunu müdafiə eləyir ki, mən müdafiə eləyir ki, mən yaxşı bişirəm. Amma əslində olan o deyil yanı. Necə olur? Lübay xanım özünü tərifləməlidir ki, mən yaxşı bişirəm. Yanı, o fikri bizə buraxmalısan. Gəl, Səbinə xanım, gəl etiraf eləyək. Səhətinizlə bağlı bəlkə də bu gün siz yaxşı hazırlaşmamısınız. Bir də süfrədə təzə oturanda tullantılar üçün qab qoymamışsınız. Dediniz, buna ehtiyac yoxdur. İndi siz də bizə qonaq gəlsəniz, mən atmasam. Yeməkdə dedim, ehtiyac yoxdur dedim. Axı, mən sizə misal göstərdim, tutaq ki, mən zeytun götürdüm, yedim. Onu hara atacam? Mən gətirmədim mən sizin üçün. Sonra gətirdiniz, əvvəldən oldu, əvvəldən qoymalıydınız. Nəticədən... Yəni, sizi o cürlə qarşılasaydıq, sən nə reaksiya verərdin? Sən yox, öncə elə siz, mən sizə müraciət edirəm. Siz yalnız nəyə reaksiya verirsiniz? İkinci də ki, mən normal reaksiya, insanın unutkanlığı ola bilər. Ondan əlavə fikirlə hörmətlə yanaşa bilərəm. Kifayət qədər vaxt verilib sizə. Mən indi elə yanaşıram. Tamam, mən də sizə başa salırsınız. Mən düşünürdüm ki, biz şirin yeyib şirin danışarıq, amma belə başa düşürəm ki, şirniyyat masasında. Yox, bunlar elə deyir ki, elə sən sus, biz nə xeyir, elə şey yoxdur. Hər kəs haqqınız bilməlidir. Siz fikri səsləndə biləsiniz, biz də fikrimizə gəlirik. Yəni burada fikir vermədik. Mən sizə nə qədər deyim, siz başa düşmürsünüz. Biz başa düşmürsünüz, siz başa düşürsünüz. Bəli, mən başa düşürəm. Şirniyyat masasında ümid eləyirdim ki, şirin yeri şirin danışarıq, amma alınmadı. Alınmadı. Müstəqil fikir səhv edirsən. İgər belə işlə mən necə səhvmiydim, hər şey qaydasındaydı, səhnə qədər səhv edilər. Amma indi burada haqsızlıq var, mən dedim. Haqsızlıq var. Bəli. Haqsızlıq siz nədə görürsünüz, üzr istəyirəm demədim. Onu mən axırda deyəcəm, siz narahat olmayın. Məsləhət sizin. Onda belə eləyək. Yəni, kimin haqlı, kimin haqsız olduğunu, kimin taktika ilə oynadığını, kimin obyektiv oynadığını səs vermədə biləcəyik. Elə burdan, bax belə bu əhvalla da, əhvalımız nə yaxşı deyil, nə də pis, haradasa kəmşirindir. Elə bu kəmşirin əhvalla da gedirik səs verməyə. Səbinənin masası təmiz idi, səliqəli idi, sadə bir masaydı. Maksimum dərəcədə çalışmışdı ki, qonaqları üçün o balaca masanın üzərinə ikramlar yerləşdirsin. Haradasa bəyəndim, masa düzənində verəcəyim qiymət 6. İlk növbədə Səbinə xanımda biz süfrəyə əyləşəndə bir çox bəyənmədiyim birinci lavaşı düzgün şəkildə qoyulmamışdı. Yəni, çörəyin altından, özür istəyirəm, santrika kimi qoyulmuşdu. O vəziyyətdə düzgün döyüldü. Masa düzənində verəcəyim qiymət? Masa düzənindən narahatçılığım yox idi. Yəni, masa düzəni yaxşı idi, pis deyildi. Tullantılar üçün qab qoyulmamışdı. Bir də bıçaq yox idi. Masa düzənindən verəcəyim qiymət? 3. Masa yəni xoşuma gəldi. Masadan bir dənə vilkaya bıçaq yox idi. Bıçaq xoşuma gəlmədi. Bir tullantılar üçün qab ayrılmamışdı. Masaya veriləcək qiymətim? İlk yeməyi mərcimək şorbası idi. Şorba əslində mən sevdiyim şəkildə deyildi. Mən sırf rəngi biraz belə deyək də daha qırmızı
yağ soğanını daha qovrulmuş sevirəm, blenderdan keçirilmiş şəkildə sevirəm. Bu isə sadəcə qaynanmış mərcimək şəklində idi. Bəyənmədim şorbanı, duzu da çox idi. Mərcimək şorbasına verəcəyim qiymət. İlk yemək gəldikdə mərci şorbasını mən özüm qeyd eləmişdim, orada çox bəyəndiyim yeməklərdən biridir. Amma bəyənmədim. Mərci şorbasına verəcəyim qiymət 3. Mərci şorbasına gələndə mərci şorbasını ümumiyyətlə bəyənmədim. Çünki blenderdən çəkilməmişdi, dediyim kimi bəyəq. Yəni, rəngi soluğun idi, yəni heç bəyənmədim. Ona da verəcəyim qiymət. Duzlu olduğu üçün biraz mərci şorbasını bəyənmədim. Mərci şorbasına verəcək qiymət 5. İkinci yeməyi 3 bacı dolması idi. Dolmaya düyü qatılması xoşuma gəlmədi. Bir də əti yaxşı bişməmişdi. Biberlə badımcanın vəziyyəti isə yəqin ki, baxanda gördünüz, bərbad idi. 3 bacı dolmasına verəcəyim qiymət 3. İkinci yeməyə gəldikdə 3 bacı dolması mənim qeyd eləmişdim orada ən çox bəyəndiyim yeməklərdən biri idi, amma ki, ət yaxşı pişməmişdi. Orada qeyd etdiyim kimi, bibar heç ümumiyyətlə, bibarın üzünə baxılası deyildi. 3 bacı dolmasına verəcəyim qiymət? 3 bacı dolmasına da ümumiyyətlə heç bəyənmədim. Həm ət yemədiyimə görə deyil. Sadəcə olaraq ona düyü qatılması, badımcan, bibər, solğun ümumiyyətlə heç yiyiləsdir, yağı yox idi, yəni qıram. Yağı görsəmədi, yəni üzdən bildiyimə görə, yəni dadı da hələ elə olacaqdır. 3 bacı dolmasına verəcəyim də qiymət 2. 3 bacı dolması görünüşündən pomidor gözəl idi, amma bibərlə badımcan elə bir xaldinqdə qalmışdı, yəni çox solmuşdu. 3 bacı dolmasına verəcəyim qiymət Şirniyyat masası səliqəli idi. Çəngəli, desert çəngəli deyildi, amma hazırladığı ruletin dadı xoşuma gəldi. Şirniyyat masasına və şirniyyata qiyməti birləşdirib verirəm. Şirniyyata verəcəyim qiymət? Şirniyyat sürəsi deyərdim ki, normal idi. Ruletin dadı da düzdür, mən şirniyyatı sevməsim deyilə də çox dadlı deyildi, yəni belə normaldı. Yəni, yaxşı demək olmaz, normal idi. Şirniyyata verəcəyim qiymət? 7. Şirniyyat da pis deyildi, yaxşı idi. Bir dənə şirinisi az idi, biraz şirinisi az idi. Belə onu da çəngəli, yəni şirniyyat çəngəli deyildi. Yəni ona da verəcəyim qiymət. Şirniyyat masası yəni, görünüş baxımından çox gözəl idi. Şirniyyatı da qəşən hazırlanmış, şirniyyat qəşən hazırlanmışdı. Şirniyyat masasına verəcəyim qiymət 8. Səbinə, qonaqların getdi. Mən elə gəlir ki, üzündə belə bir ifadə var ki, nə yaxşı getdilər. Yox, qonaqdılar, elə deyə bilmərəm. Amma sən hirsləndin sanki. Siz niyə hirslənir? Hirslənmədim. Onlar istəyir ki, onlar nə desə mən susmalıyam. Belə də olmalıdır. Xeyr, insan özünü müdafiə eləməlidir. Ki, bu belədir. Mən öz fikrimi bildirəm ki, xeyr, bu belə deyil. Hərəsi bir cür söz deyir ki, biri bəyənir, biri bəyənmir. Qalib olmaq üçün belə haqsızlığa ehtiyac yoxdur. Səncə o, sənin masana qarşı haqsızlıq elədilər ola? Yox, yəni... düz dedirlər. Məsəl üçün, rəngi qatmıram, düz dedirlər. Məsəl üçün, mən belə pişirəm. Düzdür, onlar fikrini bildirə bilər, fərqli-fərqli fikirlər bildirə bilər. Amma yəni, çoxsu da birin üstə 5-in qoydu, yəni açıq danışacağam. Amma inşallah onların da günü olacaq da. Biz də baxacaq, biz də biləcəyik ki, nədir, nə deyil, dadına baxacaq. Onların necə düşündüyünü və Səbinənin onlara necə reaksiya verəcəyini isə sabah biləcəyik. Çünki sabah Həsəngildəyik və Həsənə deyəcəyik ki, bir gün sizdə, bir gün bizdə.